Mənim fikrimcə bu piket bizim qanun vericiliyimizdə nəzərdə tutulan mübarizə növüdür. Onlar o imkandan istifadə eləmək hüquqi siyasi təşkilatlarda, insan qruplarında mövcuddur. Konstitusiya bu haqqı tanıyır. Və Lökbatanla bu məsələni eyniləşdirmək olmaz. Mənə gəlir ki, Lökbatan qərarı yanlış qərardır. Çünki Lökbatan şəhərin mərkəzindən uzaq, kommunikasiya imkanları məhdud olan bir məkandır. Və hakimiyyət çox düz elədi ki, bu istəyən tərəfə bu dəfə piketə icazə verdi və konstitusiyada nəzərdə tutulmuş hüquqların məhdudlaşdırılması Azərbaycan dövlətçiliyinə xələl gətirir. Və hakimiyyət bu məsələlərdə biraz ayaq-sayaq olmalıdır. Dövlətin imicinə ziyan gətirən işlərin altından imza atmamalıdır. Gələcəkdə də kimlərsə şəhərin mərkəzində tədbir keçirmək istəyirsə, onlara şərait yaradılmalıdır. Mənim yanaşmam belədir. Ehtimal var, ola bilər ki, kimlərsə istifadə eləsin. Hətta ola bilər ki, kimlərsə süni surətdə ora adamı yığırlar. Hətta hakimiyyətin də nümayəndələri ola bilər, müxalifətin də nümayəndələri ola bilər, Milli Şuranın özünün də nümayəndələri ola bilər. Deyə bilmərəm, hansı məqsədlə bu şəhər yayılır. Amma qarşı durmanın kütləvi tədbirlərdə olmaması daha məqsəd uyğundur. Çünki hüquq müstəvisindən proseslərin çıxarılması yol verilməzdir. Amma onun qətə lehniyəm, son günlər bu qazilərlə bağlı olan hadisədən də açıq aşkar görsənir ki, Azərbaycanda vəziyyəti hüquq müstəvisindən çıxartmaq istəyən, başqa səmtə yönətmək istəyən qüvvələr mövcuddur, qruplar mövcuddur. Ona görə də səlahiyyətli şəxslər bu məsələdə ayaq-sayaq olmalıdırlar, həmin piketin toxunulmazlığı təmin olunmalıdır. Qanunda göstərildi ki, 50 nəfərə yaxın adamın iştirakına elə tədbir keçirilə bilər və o sayı da təşkilatçılar nəzarət etməlidirlər. Sərbəst toplaşma azadlığı haqqında qanunda piket, etiraz piketlər, ümumiyyətlə piketlər 50 nəfərdən artıq olmamaq şərtini göstərilir. Bu qanunda belədir. Onun üçün də biz də qanuna uyğun olaraq müraciət eləmişik və müraciətimizə də belə deyək də razılıq verilib. Sosial şəbəkələrdə həmişə belə şeylər olur. Hətta 50 minlik mitingin razılığı da alınsa, onu da söz tapıb neysə deyəcəklər. Və yaxud 50 minlik razılaşdırılmamış etiraz aksiyası keçilsə, onu da söz tapıb deyiləcək. Onun üçün elə bir qrup var ki, onlar həmişə narazıdır və çox güman ki, elə güzgüyə baxanda öz şüfətlərindən də narazıdırlar. Onun üçün mən ona münasibət bildirmək istəmirəm. Əslində, qanuna görə icra hakimiyyətinin mitingi, piketi, yürüyüşü qadağan etmək, ləğv etmək səlahiyyəti yoxdur. Ancaq bir qayda olaraq Bakışəhər İcra Hakimiyyəti bu qanunu pozur, qanunsuz qərarlar qəbul edir. Bu dəfə qəbul etdiyi qərar tamamilə qanuna uyğun bir qərardır. Yəni, bu böyük bir hadisə deyil. Sadəcə olaraq Bakışəhər İcra Hakimiyyəti üzərində olan vəzifəni dəfələrlə yerinə yetirməyib, bu dəfə yerinə yetirib. Bu məsələ elə bu mən indi illərdir bu istər razılaşdırılmış, istər razılaşdırılmamış aksiyaların təşkilatçısı olmuşam və bu 50 nəfərlik limit heç kəsə sirr deyildi. Yəni ki, bu hətta qanunvericilikdə də var, hətta rəsmi müraciət etdikdə belə Bakı Şəhər hakimiyyətinə orada qeyd edirsən ki, məsələn, filan ərazidə, filan vaxtda saat tam 14-15-ə qədər 50 nəfərin iştirakı ilə piket keçirilir. Kütləvi aksiyalar anlayışında mitinglər var, yürüşlər var, yürüş mitinglər və piketlər var. Başqa, yəni kütləvi aksiyaların başqa anlayışı yoxdur. Əgər bu piket deyə müraciət olunsa, bu əvvəldədən bilinməli idi ki, burada 50 nəfərdən artıq olmaz. Adətən piketlərdə 50 nəfər və aşağısı olur, yəni 50 nəfər olur. Çünki piket adı üzərində daha kiçik həcmli, hansı dövlət strukturlarının qarşısında daha qısa müddətli keçirilən etiraz aksiyasıdır. Əksinə, bunun da mən düşünürəm ki, Bakı Şəhər İcra Hakimiyyətinin buna razılıq verməsi və yaxud da hakimiyyətinin
razılıq verməsi. Məncə tam əksinə, hansısa təxribatın qarşısının alınmasıdır. Çünki əgər Bakı şəhər icra və hakimiyyət deyilsə ki, 50 nəfərdən artıq olmaz, orada nə təxribat ola bilər ki? Yəni, düzdür, indi istənilən kütləv aksiyalarda təxribatlar eləmək mümkündür. Amma əksinə, insan kütləv aksiyalarının anlayışı budur ki, nə qədər az insan varsa, o qədər də az təxribat imkanları var. Əksinə, adam sayı çoxaldıqda təxribat imkanları və təxribat şansı artır. Odur ki, mən inanmıram ki, hakimiyyət indiki məqamda ümumən bu təxribatına qarşı durmanın tərəfləri olsun. Elə olsaydı, Bakı Şəhər Hakimiyyətinin qarşısında müraciətə razılıq verməzdi və bu Milli Şura doğru razılaşdırılmamış şəkildə çıxardı və bir qarşı durma yaranardı. Yəni, illərlə bizdə olduğu kimi, mən dəfələrlə orada həbs olunmuşam, razılaşdırılmamış elə həmin o Bakı Şəhər Hakimiyyətinin qarşısında keçirilmiş, oradan da həbs olunmuşuz, ya inzibat həbsə məruz qalmışıq, yəni ya xəbərdarlıq almışıq, yəni ya bölmədən buraxmışıq. Yəni, mən inanmıram ki, bu 8 nəsə qeyri-adi bir hadisələr baş versin. İndi Milli Şura gələcək, öz etirazını bildirəcək, şüarını qışqıracaq və qətnaməni də təqdim edib gedəcək. Yəni, belə xüsusi ajiyyatlar və yaxud nəsə gözləmirəm. Ümumiyyətlə, piketə müraciət və müraciətə hakimiyyətin müsbət cavab verməsi və bütün bu prosedur, Löşbatanə cazı razılaşdırılması, Löşbatanə müxalifətin Milli Şuranın razılaşmaması və əvəzində Başkəhər İcra Hakimiyyətinin qarşısındakı piket müraciəti və bu müraciətin hakimiyyət tərəfindən icazə verilməsi ciddi problemdir cəmiyyətdə, qeyri-şəffaf mühitin göstərgəsidir. Hiss olunur ki, hansısa hakimiyyət daxili qruplarla müxalifətin bəlli bir qrupu arasında müəyyən razılaşdırılmış növbəti bir prosesi mərhələni yola vermək üçün düzənlənmiş oyuna bənziyir. Müxalifət liderləri tərəfindən piketə gələcək əhaliyə həm də dolayısıyla piketi müşahidə edəcək əhali statusu verməklə onlara müraciət eləmək ki, bu piket iştirakçılarına qoşulmayın və siz kənardan müşahidə edin şəhərin mərkəzində hansısa izdiham görüntüsü yaratmaq və s. Bütün bu şov xarakterli bəyanatlar hesab edirəm ki, çox qeyri sağlam siyasi mühitin növbəti görsənişidir. Təbii ki, yaradacaq, çünki piketə müraciət olunur və piketdə konqres iştirak edəcək vətəndaşların sayı orada ifadə olunur. Əlavə olaraq vətəndaşları müşahidə eləmək adı altında güya çağırmaq, təbii ki, orada hansısa provokativ fəaliyyətlər də olacaq. Görünür, burada bir sıra məqamlar ortaya çıxır. Ola bilər ki, hakimiyyət daxili qrupların hansınınsa gəldiyi bir qənaət var, orada müəyyən provokativ addımlar atılsın və repressiya davası başlansın. Çünki digər müxalif kanadlar tərəfindən Bayızda inqilabı prosesin başlayacağı ilə bağlı anonslar verilir, bunu yönəndə çağırışlar var. Ola bilər hansısa formada bütün bu proseslərin hər birini önləmək üçün və ya yön vermək üçün və ya manipulyasiya eləmək üçün orada hansısa provokativ addımlar atılabilir və çox maraqlıdır ki, hətta icazəli mitinglərdən bir gün, iki gün qabaq təşkilatçılar Başkəhər Baş Polis İdarəsində çağırılıb, təlimatlandırılır ki, müəyyən addımlardan çəkilin. Amma indi şəhərin mərkəzində piketə razılıq verilir və dediyiniz çağırışlar ola ola heç bir kəs bu cür provokativ çağırışlara görə hansısa formada çağırılıb müəyyən izahat işi və ya hansısa görüş təşkil olunmur. Bütün hallarda prosesin özü şəffaf deyil. Öncə müxalifəti, öncə hakimiyyəti qeyri-şəffaf idarə etmədə fəaliyyət göstərir. Eyni şeydə öncə müxalifətinə aiddir və aparılan mübarizəyə aiddir. Çünki ictimai müzakirələr getmir, cəmiyyətin geniş potensialının fikri öyrənilmir, təhlillər aparılmır. Hər kəs qısa yollarla müəyyən manipulasiyalar edir, kimisi deyək ki, siyasi reytinginə hesablanmış addımlar atır, kimisi
üçün işte baş qatayı daha fərqli məqsədlərə çatmaq üçün hakimiyyətin sabahınsa qurublar böyük ehtimalla bu oyunlardan özlərini dövlət və millət yox, şəxsi məqsədlər üçün istifadə edəcəklər, bayaq qurub məqsədləri.